Vaxtınız xeyirli olsun dəyərli dostlar. Xoş gördük sizləri. Bu günləri mən sizə Xırdalan şəhərinin tam mərkəzində 2 və 9 saylı məktəbin tam yaxınlığında Kupçalı 2 otaqlı həyət evimizi çəkib təqdim edirəm. Bura hol hissəsidir. Həyətdən giriş qapısı da bax budur. Burada əl üz yanına qədər qoyulur. Buradan keçək, bax bu hissədə sanitar qovşağıdır. Ev yaşayışlı evdir, hazırda kirayişin qalır. Bura onun qonaq otağıdır, bax belə bir qonaq otağıdır. Pəncərəsi küçəyə baxır. Burada da belə bir hol hissədir, İran peçidir, istilik sistemi. Burada da artıq-urtuq veşlərin yığıb bura. Yəni bunu görürsünüz də, bu da yataq otağıdır. Böyükdür, ölçüsü böyükdür. Burada da mətbəxi yerləşir. Mətbəx hissəsi. Burada onun mətbəx hissəsidir. Belə bir mətbəx hissəsi. 49 min manat. Sənəd Kupçadır. Kupçalı 2 otaqlı Xırdalan şəhərinin mərkəzində 2 və 9 saylı məktəbdən aşağı küçədə yerləşir. Əla yerdədir. Bu ev barədə kimin nə sualı varsa bizdən əlaqə saxlasın, bizə zəng edin. Sağ olun.